Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış ekstrasens Zirəddin Rzayev hazırda Türkiyədə yaşanan fəlakət barədə 2022-ci ilin sonunda prognoz verdiyini bildirib. Novoevremya.com xəbər verir ki, o, Lent Az'a verdiği ekskluziv açıqlamasında qeyd edib ki, Orta Asiyada, Avropada çox böyük təbii fəlakətlər olacağını öncədən söyləyib. İstanbulda dəhşətli zəlzələ gözlənilirmi? Tanınmış ekstrasensə bu sualla müraciət etdi. Zirəddin Rzayev bildirdi ki, İstanbulda yaxın gələcəkdə qorxunc zəlzələ gözlənilmir. Olsa belə indiki kimi fəlakət olmayacaq, yüngül təkanlar mümkündür. İstanbulda fəlakət görmürəm. Lakin ilin ikinci yarısında Türkiye'de yeniden büyük zelzele olacak. Bu zelzelenin devamı olarak Azerbaycan'da da sarsıntılar olabilir mi? Zirəddin Rzayev bildirib ki, Türkiye'ni sarsıdan bu zelzelenin, başka sözle tektonik xətlərin Azerbaycan'a aidiyyatı yoxdur.